Nə ilə baxdı Milan bu yerlərə gəlib çıxmadı? 2007-dən bəri. 2007, yox, hə də bu 2007-dən bəri yarı final çıxmadı. 16 il bu rahatsızlığı mı var başa düşəm də. Bavariya deyir alma maşındır, amma indiki Bavariya mən uşaqlanda bulvarda öyle balaca maşınlar qoydular, batareykanın içində elə maşın yox. Oynadı, döydü, uçdu, öldürdü, məhv elədi. Hər şey halında yəni hər şey elədi ki, özü olmadı heçə o qoyamıyor. Bavariyalı ən böyük problem. Yəni mən belə Bavariya görmək istəmirəm. Gördüyü əziz izləyicilər, Angel Coffee-nin baş sponsoru olan Çempionlar Lojasının verilişi növbəti buraxılış efirdədir. Spikerlərimiz Ziya və Tahir, xoş salamlayırıq sizlərdə. Sağ olun. Xoş gördük. Keçək həftənin oyunları. Tahirin keyfi yerində deyil. İndi oyunu keçərik. Ondan öncə Ziyanın keyfi yerindədir. Milan, Neapol səfərindən. Qrupda qalacağı deyilən Milan axırki yarım finaldadır. Mən elə qabağında Napoli ilə onu bunu qoyacaq. Napoli onu bunu deyəndə ki, yəni. İki növbədə gəlin sıralama növbəsində birinci Milan. Daha doğrusu Napoli Milan oyundan başlayaq. Napoli'nin oyunun əvvəli Politano'nun gəlib getmələri oldu. Biraz aydın məsələ ki, Napoli hücum eləməli idi. Boş atakalardı ya. Sonra bir sən nədir o? Biz yolda gəlin danışıq. O Levante ilə məsəl üçün də Real Madrid oynayır. Levante Real'a birinci tane biraz atakalı deyir o. Gəldi, qayıdır. Axırda Real 2 dənə qovub ki, yarıda doldu burda. Bax həmin tərəfə baxdım Milan bu yerlərə gəlib çıxmadı. 2007-dən bəri. 2007, yox, hə də bu 2007-dən bəri yarı final çıxmadı. 16 il bu rahatsızlığı mı var başa düşəm mən. Rahatsızlıq sən niyə görə? 25 milyon avro pul gəlib ona rahatsızlıq. Hə, rahatsızlıq. Ziyaya gəlib o pullar. Yox, Milana gəlib o pullar. Yəni Leon kontraktı yeniləncək, Menyon kontraktı yeniləncək. Yəni bunlar qalacaqlar. Yəni təzə transferlər falan var. Yəni gələn üçün daha güclü sastav yığılacaq. Əslində finans baxımından bu daha yaxşıdır. Oyun bir azarkeş kimi məsələn. Azarkeş kimi mən çox razıyam. Mən çox rahat baxırdım oyuna. Mən bilirdim ki, Milan Napoli-ni keçəcək. Milan 4 dənə oyun oynayıb bu il Napoli-ya qarşı. Heç birini Napoli Milana yaxşı oynamayıb. Hətta birinci oyunda Milan da bütün heyəti yerində idi. Onların da var idi. Kvaratskheli, Osimhen yerində idi. Milan birinci oyunda 2 dənə ştanqa vurmuşdu. Yəni 2-1 dollar bir dənə penal vurmuşdular Milana. Yəni oyun nəticəsində heç dəyişmir, amma ümumi oyunu analizi olaraq onlar Milandan yaxşı oyun oynamayıblar. Plus, Milanın zəif olduğu turlarda, sentyabrın 15-dən martın 7-sinə qədər Menyon qapıda yox idi. Qapıda deyərdi, bir de bu işıq. Yəni, top ona dəyirsə daha yaxşı epizod olardı da. Yəni ki, çıxardı, dəyərdi, bəlkə çıxardı. Tatarışan üstünə gələn 27 topun, 21-in bıraxıb da, mən elə əziyyəti əziyyət saymıram da. Yəni, o uşaqlardan birini gətirəcəkdilər. Topa da pis. Pis gəldi toplardı. Nə bilim, Dev Kraya toplardı. Yılın menyonu da pis gəldi toplardı. Top Dev Kraya da. Sas olaraq hiss olunur ki, Milanı buralarda gözləmirdin. Ki qısası olaraq gözləmirdi, heç gözləmirdi. Amma belə də bir ümid vardı. Püşkətmadan sonra da mən təxmin edirdim ki, okey, Benfica-nı keçə bilsələr, finala çıxacaqlar. Çünki Napoli-nı keçməyəni özə bilirdim. Oradan Benfica gəlib, Inter gəlib. Şansların 60-ın 40-a Milan xeyrinə qiymətləndirir. Yenə də italyanlar, yenə də bilmirəm. Mən belə deyim də, mən Napoli-Milan tüttüyündə Milanı üstün görürdüm. Favorit Milanı görürdüm. Amma ki, hal-hazırda Inter-Milan tüttüyündə mən Inter daha üstün görürdüm. Interə keçəcək. Mənim onun gördüyüm şey deyirəm, mən belə deyirəm. Amma Milan Napoli-ni, yenə deyirəm də, o Çempionlar Liqasının o ənənəsini Milan Napoli-yə göstərdi. Yenə də iki oyun olsaq, yenə də Milan keçəcək. Ola bilər. Yəni, göstərdi də bu komanda, yəni Milan adının, tarixin ağırlığını burada göstərdi Napoli-yə və göndərdin Neapoli pizzaları. Uzaqlaşın burdan. Tərk eləyin zonanı. Necə ki, zonamızı Chelsea də tərk elədi. Chelsea zonada döyüldü. Açıq ara tərk elədi. Yəni ikinci oyun. Heç bir şans qoymadı. İkinci oyun Potteri qovladılar. Biraz elə bir Chelsea maçları ümidli oldular ki, bəlkə bir Dimata effekti verir. Sonra Lampard-ı bəncə gördülər, dedilər ki, yox, bu da Potteri saxlayardız. Komanda çempionatda da onsuz da elə hamı gəlir. 10-11-ci yerdə dərdə bildiyim. Lampard gəldikdən sonra elə hamı gəlir qapazın qoyacaq. Mənim əslində düzdür. Real da vurmaq istəmirdi. Bu oyunda gözləmirdim Chelsea növbəti tura keçər, amma Chelsea-dan bir xarakter. Xarakter dedim. Bir heç olmasa bir reaksiya gözləyirdim ki, yəni Lampard gəlib daha rahatsız, baskı zaten yoxdur. Zaten Real artıq sizi uzaqlaşdırır. Daha rahatdır. Onsa yenə rahat edirlər. Çıxdı, yani, onda da ki, çıxdılar. Rahat oynadılar, ucuzlar gəldilər. Yəni, çox rahat.
Yani Netflix olaraq qınaya bilməz yani. Son elə vaxtlarda Snyder'in açıqlaması var ki, 100 milyon en son söhbəti ki, en son gətirmisənsə elə onun yerinə başqa qaçan oyunçular var idi. 100 milyon nəyə görə idi? Yəni elə Enzo, en son özünə futbol oynayırsa bu dəqiqə Chelsea-də onun birbaşa güzgü təcəssümü idi. Bəli, bəli. Chelsea-də yəni sönük futbol. Chelsea Real haqqında yəni çox da uzun danışmaq ehtiyacı yoxdur. Real oynadı, döydü, uddu, mənim öldürdü, məhv elədi. Hər şey halında yəni hər şey elədi ki, yəni bu liqada hər halında 2-0 2-0 ola bilər ha, hesab yəni çox böyük olmaya bilər, amma ki oyun baxımından məhv elədi də Chelsea. Yəni Real reallığını göstərdi və çıxdı yarı finala. Chelsea ki, heç bir şey deyil. Yəni Chelsea nəyə çıxmışdı ora? Yəni orada bir 10 il qabaq Apollilər atar çıxır deyə 4-1-ə. Nə də o həmin şeydir də yəni də. Adı fərqlidir. Hə, adı fərqlidir, Chelsea. Qəşə transferini Paliskada apardılar bu yay, bu mövsüm arası. Hə, qəşə oyunçular aldılar elədilər, kəlam xərclədilər. Yəni Master Liqada oynamaq olar. Hə. Yəni qısası bəzi komandalar Chelsea göstərdilər ki, o qədər pul xərcləmədən lazım deyil, yəni Real döydü də, döydü. İndi Realın da növbəti rəqibinə keçəcək, ondan qabaq elə Milanın rəqibinə keçəcək, Benfica Inter Benfica daha doğrusu. Inter elə nəticəni məncə birinci oyunda almışdı. Amma gözləmirdim. Yenə də elə bil ki, hardasa Benfica'dan bir sıraş gözləyirdim ki, nəsə eləyə bilər. Çempionatdakı o Inter yəni yenə götürdülər Monza'yı uduzdular 1-0 gəldilər Benfica'ya. Baxıram ki, onlar 2-0 udurlar yenə. Yanaşma fərqidir. Yox, bilirəm yanaş fərqidir, amma məsələn oyunun keyfiyyəti var da Inter bir aydır seriyada oynada bilməyib. Düzdür. Yəni onu heç kəs görməz də onlardan. 6-cı yerə düşüb də. Sonradan Empoli oturdular da. Bir dənə axırıncı oyun. Ona qədər heç. Son birində bir dənə oyun var, yaxşı. Benfica'nın mənə görə əsas problemi elə Inter-in oyunda. Inter-in düzdür, mən açıq aydın favorit gördüm, elə bilirdim keçəcəklər. Benfica Schmidt-i gətiriblər. Biraz komandada sanki aydın məsələdir ki, Benfica hücumda qəşəng futbol oynayır. Yəni Portuqaldır adamlar, topla qəşəng rəftar edirlər. İstənilən Portuqal komandası elə futbol oynayır. Biraz sanki Schmidt onları öz güvən gətirmişdi belə Alman məktəbinin bir nümayəndəsi kimi ki siz tək oyunu yox, epizodları yox, oyunu da oldu bu mərhələdə kəsə bilərsiniz. Amma Benfica biraz sərtliyi çatmadı. Həm də ki onlar istədilər Interlə başa-baş mübarizə aparsınlar. Necə futbol fəlsəfələri o deyil idi. Yəni Benfica öz futbolunu bəlkə də oynasaydı keçərdi, amma ki oynamadılar. İndi 3-3-də orada belə şən futbol getdi, açıq aydın. Həm də birinci oyunda, birinci oyundan sonra çox şey bir harasa görsənmişdi. Həm də ki, o 2-0-ı aradan qaldırmaq indiki qaydalarla məncə mümkünsüz bir şeydir. Həm də ki, onu deyir, Benfica onsuz da, yəni sənə püşdə gələ biləcək ən ideal rəqib Inter. Bir-birlərini tapmışlar onlar. Benfica ən ideal rəqib Inter, Inter-də ən ideal rəqib. Yəni o dördlük onsuz da birini tamamlayırdı onsuz da. O Napoli, Milan, Inter, Benfica. Ən şeydə ki, Benfica və Interin bir-birinə qarşı qabağına düşməsi idi ki, ən ideal düşmüşdü. Yəni Benfica'ya onun tərəfə yaxşı düşə bilməzdi. Yəni Benfica'nın komandanın gücü yəni ora qədərdir. Yəni o götürsə Inter. Amma hiss olunur ki, Schmidt işləyir komandada. İşləyir komandada. Düzdür, son turlar biraz amma ki, zəifçilikləri var. Yəni, bu futbol Çempionlar Liqasında uğur qazanmağa yaxın deyil. Kifayət bu olmağı bir qoyuram qırağa. Yəni, sən Inter'e qarşı belə aciz olursansa evdə. Hətta evdə aciz oldun, səfərdə də ki, onsuz da aydın məsələ idi ki, sən çevirə bilməyəsən, çünki hesab da onu göstərirdi, 3-3 elədin. 3-3-dən sonra həm vaxt yox idi, həm oyunda onu göstərirdi ki, Benfica onu çevirə bilməyəcək. Və Inter belə də haqqını ala-ala, özünü göstərə-göstərə çıxdı yarı finala Milana qabağına. Yəni Benfica yenə deyirəm də o püşk atmanın verdiyi üstünlüyü Inter belə atılamasına istifadə elədi. Amma Benfica'sı düz razıyam mən də bundan. Keçək indi Realın növbəti mərhələdəki rəqibinə dəqiqləşdi City. Keçməsəydi keçək var yəni. Bavariya ilə City oyuna. Birinci mən icazənizlə başlayım. Dayot Şanşul. Bavariya deyir Alman maşındır, amma indiki Bavariya mən uşaqlanda bulvarda öyle balaca maşınlar qoydular, batareykanın içində. Elə maşındır, niyə görə izah edeyim? Mən gördüyüm Bavariyada həmişə belə ruslarda bir söz var, surovi. Surovi sifətlər oynayıb, yəni Schweinsteiger oynayıb. Düzdür, mən indi futbola baxmadığım dövrlər, Effenberg oynayıb, indi tarixi yaxşı yadındadır. Biraz belə, biraz kimlik onlar oxuyur, xarakter baxımından. İndiki Bavariyada texnikalarına söz ola bilməz. Yaratdığı son ikinci oyunda episodları, Sané-ndə yaratdığı episodlar, komanda. Amma biraz o adi Ribery'nin özünü göstərir. Ribery də yüksək liderlik qabiliyyəti olan oyunçu. Amma adamın üz cizgiləri elə idi ki, yəni mən çıxıram dağıtmağa. Yəni mən sürətləri Bavariya istədiyi vaxt elə qaldırırdı. Amma bu oyunu mən biraz yumuşaq Bavariya gördüm, əzilmiş. Həm də ki sən müdafiədə De Ligt nə qədər yaxşı oynasa da
Upa Maguire'da önce deyirlər. Oynardı. İndi Tahir o komandasının öz taktik strateji çözümlərini bizə bəlli eləyər. Yəni Bavariyanı bu turda yıxan birinci səbəb mən Məşkəsiz. Nə qədər ha istəsəm də məsələn ha inanmağa çalışsam da Tuchel nəsə eləyə biləcək Messi-dir. İkincisi ki, City kimi komandaya qarşı Bavariya hər iki oyunda yetəri qədər Episod yaratdı. Razım. Elə Sané Sané'nin özünün elə vuramadığı 5 dənə top saymaq olar ki, Sané onları vursaydı çox dəyişərdi. İkincisi də ki, komanın neçə episod oldu ki, topu atdı ortaya, orta bir ayağı vurmadı olan özü. Ayağa özü də vurmadı bir neçə. Özü də vurmadı heçə, onu qoyamıram. Bavariyanın ən böyük problemi, mən belə Bavariya görmək istəmirəm. Heç mi görmək istəmirəm. Bavariyada çünki həmişə yəni Mandzukic bu simasında olan bu adam yəni Çempionlar Liqası qazanıb ən azından elə bir center forward olmalıdır komandada. Bavariya kimi komandada xarakterli adam. Mancuk yəni Chomotingdə bu Bavariyada eləyəcən ən yaxşısını edir ha. Amma Chomotingi sən City-nin qarşısına qoysan nəticəsi bu olacaq. Mən həmin oyunda bir dənə çatmayan nüans nə oldu? Birinci oyunda səhv eləməmsə başlamışdı elə Sané, Coman, Gnabry hücumda idi. Onların arxasında oyunda Müller səhv eləməmsə. İkinci oyun bu Chupo-Moting oynatdı. Arxasında Musiala. Chupo-Moting olsa birinci oyun olsa ya, ikinci oyun nəzərə alınmayacaq. Yəni mən bir dənə Tuchel-də qaranlıq qalan oldu ki, indi aydın məsələdir, komandanın daxilində o yaxşı bilər kim nə qədər hazırlıdır. Sən əgər Chupo-Moting kimi hücumçu oynadırsansa biraz belə 9 nömrə. Arxasında Müller-ün. Onun arxasında Müller oynatmaq zaten sənin oyunun o tərəfdə gedəcək. Sənin cinahların sürətlidir. Bir topu ora keç. Musiala mən daha çox Gnabry, Sané, Coman tərəfdə görürəm. Çünki onlar hər episodlardan fərqli episodlarda yer dəyişmələr zaten edirlər. Yəni nə fərqi var komanda oynasın? Onsuz da oyunda 9 nömrə Gnabry keçsin sağa. Çox olur ki, komanda sağa keçsin. Sana vurub solda da keçsin sağa təzən qayıtsın sola. Yəni komanda belə deyim, komanda hər iki oyunda göstərdi ki, cinah oyunçuların içində Bavariya ən lazım oyunçusu komandadır. Keçməyə bilməyəcək. Bunu göstərdi. Yox. Birə-birdə, yəni çox təhlükəli. Elə Gnabry-ni atdılar ortaya, Gnabry-ni heç nə alamadı. Yıxdılar. Yani. Gnabry sağda komanı üstələyə bilməyəcək, solda komanı qoymaq olmuş üçün Sané yaxşı oynadı. Sən adama söz deyə bilməzsən ki, pis oynadı. Amma ki episodlar vurmalısan. Nöqtəni qoymaqda Sané çox bərbad idi. Heç nə yox. Elə 3-0 udmusan, yaxşı. Upamecano onun elədiklərini qoyuram bir qırağa. 3-0 udmusan Münxəndə 10-cu dəqiqədə sən əgər Sané o topu vursan, çox hər şey dəyişə bilər. 100%, yəni aydın məsələ azərkeşlər. Bir də ki, mən gördüyüm qədərilə, elə bir ki, Bavariya artıq harda məğlub oldu. O Hasan Salihamidzicin gülməyi tribunada. Mən o adamı mən Bavariya ümumiyyətlə yaraşdırmıram. Mən bilmirəm niyə görə. O boyda almanların arasında sən Bosniyalı adamı getirmirsən. Kakoyta Bosniyalı. Yəni, Bosniya xalqına qarşı hörmətli. O işin o hissədə mən qarşıma heç də xoş olmamışam. Mən Bavariya azərkeşi kimi rəhbərlikdə olanların kanın sifətinə baxardın həmin oyunda Salih Həmidovun. İki dənə fərqli sırf meydandan baş verən meydandan baş verən nədirəm? Upamecano sağ olsun. Yəni ilk oyunda ki, 70-dən sonra bəs eləmirmiş kimi bir qırmızı vərəqi oldu, vardan qayıtdı, bir-birinə penalti elədi, Haaland yuxarı vurdu. Bavariyanın orada da qayıda bilərdi. Adam kənara vurub sən. Yəni həqiqətən də o Ərəb speaker demişdin, Upa Maguire oldu da yəni. Bəlli oldu. Adam əlindən gəlir. Neçə milyon vermiş ona? Belə top 70 yaşda da nə var? 70 yaşda nədir? Elə pul yox. Bir yerdə 40 milyon. Standart paket 65. 40 milyon alıblar, 40 alıblar. Yəni o milyonları qoyuram, o milyonları da qoyuram görə. Yəni oyunçu yəni elədikləri başa düşmürdüm. Mən sonuncu dəfə Bavariyada müdafiəsində 2006-2007 sezonu səhv eləmirəmsə, bu Chelsea Bavariya oyunu var idi. 4-2 Chelsea oyunu, sonra 3-2 Bavariya oyunu. Chelsea keçdi. O oyunda Lucio hər iki oyunda 2005-6 2005-6 oyundan sonra Lucio demişdi ki, penalda sən vur rahatla. Hər iki tərəfdə avtogol vurmuşdu. Top dəydi Lucio, ayaqla atdı, topu qabağa kəssin, top dəydi ona, kan Allah dedi, topu yedi qapıya, Chelsea onun mərhələ keçdi. Allah Faybutunu belə son dəfə onu görmüşdü. İsmail Upamecano yəni bunu daha bir şeylədir də, bir yeni nəfəs yeni nəfəs şeylədir ki, yəni kəşf elədi orada. Topu orada itirərəm, ikincini buraxdıraram, sonra bir dənə qırmızı alıram. Sonra vardan qırmızını qaytararam. Amma eləyərəm. Bavariyada məsələdə problemləri var. City-də
biz aşağılamayaq. City, yox, City üstün idi. Treble'a gedir məncə bu City sezon. Üstün, City çox üstündür, amma ki, yenə də bu bərbat gündəki hal-hazırda babayədə çox bərbat gündədir. City Treble'a gedir. Tuchel gəldi. Kubok getdi. İndiki Bavari, bərbat Bavariya bir dəqiqə nə yalanım, Juventus'un gücüdür də yəni. Hələ bərbat Bavariya, amma yenə bərbat Bavariya. Sən komandaya normal center forward qoysaydın, yenə keçmək çox şanslı. Çünki ikinci oyunda Bavariyanın cinahlar öz işini gördü. Cinahlar çox rahat. Bavari pis oynadı. Hə, cinahlar öz normal işini görürdü. Cinahlar, cinah konkret, Sané Coman öz işini artılmasından gördü. Proza Sané ilə Coman center forward işini görməli deyil də. Bu komanda center forward-ı Chomoting nə qədər olsa da, indi qrupu yaxşı Interə vurdu, Barcelona vurdu, ona vurdu, buna vurdu. Amma ki, Champions League-sən qalib olmaq istəyən komandanın hücumçusu Chomoting olmamalıdır. Kim olmalı? Ayda məsələ, Chomoting olmamalıdır. Yəni, ən azından, belə deyim də, Avropada bir 10 nəyə komanda saymaq olar ki, hücumçusu var edən üstündür. Milkin özünü gətirmək olardı. Rahat, rahat ondan komanda saya bilərsən ki, center forward bu Bavariyadan daha üstündür. 10 olsa biri olsaydı Bavariyada. Bavariya City-ni keçə bilərdi. Keçə bilərdi amma City-də dediyim kimi. City-də. Yox, yəni City bu sezon məncə artıq qarşı. Yəni City nəsə qeyri-adi bir hal baş verməli. Papa Carlo ola göstərəcək qeyri-adi hal, sən narahat olma. Yəni mən deyirəm, mən onu demək istəyirəm ki, mən Real City cütündə Real daha üstün görürəm. Çünki Bavariya göstərdi ki, Bavariya qarşı oynamaq olur. Şey yox idi. Yəni düz hesab elədi 3-0 4-1-1. Açıq aşkar City keçdi, amma ki Bavariya City-nin bütün boşluqlarını Real'a göstərdi, mən onu deməkdir. Bütün boşluqlarını göstərdi. Onunla razıyam, həmişə Guardiola 4-də 1-lərdə yarı finallarda sxemləri dəyişir özündən, biraz belə Amerika kəşf eləməyi sevir. Bu sezon City-nin oyuncuları o qədər hazırlıqlar ki, yəni bu adamın səhv qərarları da belə düz çıxır, yəni oyuncuların hazırlığının hesabına. Mən orada Ancelotti-ni görürəm, həll eləyib bu söhbəti. City, Bavariya. Yəni Real City oyunda sən deyirsən ki, Real Bavariyanı. Finalda Real Milan söyləyirsən. Böyük ehtimalla hə. Tarif fikirlər. Mən Real Inter final. Real Inter, Real gözəl finallar. Mən finalda ən bomba finalda Real Milan finalı. Real Inter nə görəcəyik, indi görəm. Inter ilə Milanla cütdə məsəl Inter mənə bir addım üstüncə tam qapalı yəni finaldı. Hər şey ola bilər orada. Bəli. Tam qapalı. Amma Interi daha yaxın görürəm. Real City dəsə, yenə deyirəm, City Bavariyanın səfəri üzərindən keçdi. Çünki 1-0, İngiltərədə 1-0 olan müddətdə Upamecano çıxıb təsir etdi. Oladığına heç kim deyə bilməzdi. Upamecano bir dənə orada şol yaratdı. Dalınca o komandada bir şey oldu. Bu günlük bu qədər. Münxəndə də Upamecano nə bilim, nə son maçları orada. City-nin boşluqlarından biri City-nin yerdə bir 100 500 euro gördü desən sürüşdü. City-nin qapısında maşallah qarnı ilə tarix kimi var. Onun üstündən çox işləyəcək biraz. Burgerlərdən yeyir, oyunlara çıxır. City-nin qapısı Courtois deyil də, yəni tərsini olsaydı mən harca hesab şahsında 50-50 görərdim. O komanda epizodları var idi. Sané çərçivəyə düşə bilsəydi. Qoldu. Təsirə düşə bilmədi, adam təsirə düşə bilmədi. Sadəcə təsirə düşə bilmədi. Yəni adam ona yanıb tökülür ki, abi heç olsa bir dənəsini ramkaya vur da sən bunların. Hamısını vurur. Çempionlar Liqası haqqında öyrəndi. İndi Çempionlar Lojası olmayasına baxmayaraq verilişimiz aldı. Keçək Çempionlar Fanzonasına, Avroliqa nəzərə tuturam. Orada da... Bəlkə təxminləri deyə elə keçək. Təxminləri nə ilə bağlı? Final... Mən Real Inter deyirəm. Sən Real Milan. Finalı Real Inter tarih görürsən də Milan. Mən Real Milan görürəm. Real Milan görsən. Sən. Mən düşünürəm ki, final olacaq Milan City. City də açıq aydın, yəni fərqlə. City birini düşsə Milan bir tane, beş tane vurur. Məncə elə bir şey olacaq. Gidmək olmaz o soyuna, baxmağa. Amma sən gedərsən. Bir də bilmək olmaz Milan nə bax orası. İstanbul faciəsi. Yox, yox, İstanbul gətirmir. Dubl 2, İstanbul faciəsi. Nə olmuşdu heç nə, 5 dəqiqə 10 dənə vurdular. Işıqlar söndü, ondan da oyun bitdi. Avroliqadan da keç nə də. 2 dənə italyan var, bir-birlərlə rəqib ola bilər. Bəli. Bir nəfər Alman komandası qalır. O da ki, Xabi Alonso Leverkusen. İş görür, yəni Xabi Alonso. Mourinho oyunla məşğul olacaq. Leverkusen, Roma haqqında. Roma düzdür, indi 120 dəqiqə Roma Feyenoordla biraz əziyyət çəkdi. Feyenoord da indi biraz Niderland komandasıdır, biraz Almanlara yaxın da hardasa biraz nələr soxur. Liqasında mən italyanları bu yəni bu cür sürpriz gözləmirdim açığı. Amma o da özləri də belə özlərinə belə tırka bir ki, oydu, hamımız qabaqda. Nə olub bizə? Oyunda gördük, Sporting qəşəy. İtalyan stillərlə Juventus keçdi. Sporting kəlam momentləri, episodlar oldu.
bu tarafta Juventus Sevilla'ya karşı Sevilla'da Juventus Sevilla'ya gibi. Karşı. Ha orada sıkıntılı mesele Sevilla'da sözün açısı. Yani ben de adamlar, rahat fikirləşirəm o. Avroliqanın belediyede her tarafını görürler. Biraz patenti, o heç vaxt o Villarreal Sevilla'ya hiç vaxt ümid yok da. Heç yerinden gelip kuboksa götürürler bir de görürsün. Mən sana öyle. Ama bence bu il İtalyan finalı olacak orada. Ha, ben İtalyan finalını Roma, Bayer, Leverkusen mənim için tam ortada oyundu. Roma'nın üstünlüğü var. Marinho'nun hesabına göre. Heyet de biraz mesela sonra ad olarak. Daha genişti düzdüm. Roma'nın heyeti Leverkusen'in daha üstündü. Hem de ki Messi, Xabi Alonso düzdü özünü gösterir. Çünkü Marinho'nun sevdiği. Meyit. Yani 17. yerden kaldırdı. Ölü vəziyyətində ki Bayer Leverkusen'in kaldırıp buraya kadar getirip. Öyle bile iş değil. Bayer Leverkusen çok güzel futbol oynuyor. Düzdüm. Roma Bayer'de bir Alman futbolunun azarkeşi kimi. Mən Leverkusen istedim finala çıxardım, ama yani, heç bir səbəb yok da. Sırf səbəb oldu ki, Alman futbolunun adı keçişimi. Ama ki, Juventus-Sevilla cüddüyündə Sevilla artık bəhsidir məndə. Çünkü Sevilla düzdür, İspanya'da başlı bir üçün udur. Yani, ama deyirsən, gördüyünü görüb artık. Yani United'ı düzdür, döydülər. 3-2-ci orada da Upamecano şov göstərdi. Orada o da Upamacquire'ın o bir sayağı, İngilis olanı. Orada da ben sözüm, Macquarie yok, De Gea'yı kınıyorum. Çünkü De Gea orada o Rusya'nın yasadığı var, pasta var. Yani Macquarie hele vezete koydu ki, Macquarie ucu variant yoktu. Ya özden qaytarmalıydı, ya da ki hara satmalıydı. O da hele getdi. Gözel anlayırlar bildiğin. Yani, sezon bir 50. oynadı, bunlar elde futbol oynadı. Hele susturamıyorlar. Ama Sevilla, Juventus onda, mənca Juventus Sevilla'nı keçirir. Mənca da keçer, rahat keçer. İlə səfərdə 2-0. İndi 1. oyuncu evdədir. Ziyade gözlüyor oynar. Benim Avroliqa finalım, mən, Leverkusen. Ben şeyimi demişim, ne donadı, prognozumu demişim. İtalya finalı olacak burada. Roma Juventus. Galip şimdi, galip şimdi. Başka variant. Galip de Mourinho'lar yakin ki, final uzmur. Galip yok da, onu finalda o stiletlere hoca inanmıram ben de. Finalda uzmur. Juventus hemşe şey olacak. Juventus da hemşe olacak ama bu demektir de hemşe bir defa gel bu uzun. %100. Avroliqa. O Şampiyonlar Ligasında. O Şampiyonlar Ligasında. Ligasında. Yani, bir İtalyan, ne sen bir Almanız da bir İtalyan futbolu da geçmiş. İsterim ki Kubok İtalya'ya. Bütün Kuboklar İtalya'ya gelsin. Orada Fiorentina, burada da bu hamısı. Bütün yollar yani, ne zekir Roma'ya aparır. Aparır. Bəli. Milan'da Kuboku götürecek. Ne İtalyan Olimpiyada o. Bayrağı aparan Olimpiyada hem şey ölkənin gücü idmançısı orada. Milan da bu illəri bayrağı götürüb əlinə kubok. Axırda İtalya. Axırda heç almır. İtalya sıfır kubok. İtalya sıfır kubok. Ya ən azından bir dəfə var Avroliqada, onu gözləyirəm. Konfransda da hem şey aparır. Vestimdə aparacaq başa çıxır. Konfransda hə bir. Bu xoş sıxıntılı. Arzularla, bu xoş notlarla verilişimizi məncə yekunlaşdıraq. Hələ danışdıq hamı. Bomba kimi. Coffee John baş sponsorla Çempionlar Loqası verilişinin növbəti buraxılışı da sonlandı. Gələn görüşlərdək. Sağ olun. Sağ olun. Sağ olun.